Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Mərhum xalq artisti Eldəniz Zeynalovun oğlu Məmməd Zeynalovun dəfnindən görüntülər yayılıb. Bir az xəbər verir ki, Elgizlə izlə komandası onun məzarını ziyarət edib. Məmməd dekabrın 25-də səhər saatlarında vəfat edib. Bir müddət əvvəl mərhumun həyat yoldaşı analizlərdən sonra onun beynində şiş aşkarlandığını bildirmişdi. Xalq artistinin oğlu ağciyər xərçəngindən əziyyət çəkirdi, Allah rəhmət eləsin, amin.